Mən adım Abdullayeva Oygul. 92-ci ilim, hazır 28 yaşımdayam. Üçüncü buluşuna qaramasdan Data Oku Markazının video montaj yönəlişi boyunca ikinci ay okupürk məninə. Şu yaşıma girgən bulsam, ucu köp saxala boyunca, qiziqışım boyunca okuqam mən. Doktorçılıq, farmasevtike boyunca işlək görgən mən, iş qılıb kompüter sahası boyunca, Photoshop boyunca. Dünyanın köp məmləkətlərində bak gəldim. 28 yaşıma girgənimə qaramayın, hələ acam özümə Özümdeki boğan kəsini qıdırışda devam etdik gələtirmən. Künlümə yaqdı, mən aslanı icat adamımən, şiirlə yazıb duramən, raksa qızıqqanmən, qatnağanmən. Video montaj yönalışı, vizual effekt yönalışları, özümdə künlümə yaqadı olan nərsə boğan üçün, haqiqatdanım şu kinolara qızıqışım kətdə boğan üçün, mən özüməm şu kinolada görgən nərsələrimi etib biləməməkən, Deyən fikir bilən özümə bir vızıb taşab, kəsibini örgənişə qarar etdim. Uca Premier Pro proqramasını örgənib çıxdıq, uca çünçəyə yəmən, xudalığa şükür. Hazır kinolanı görsəm, uca bir kinanı iki mərtə görə doğum boğamam. Səbəbi, birincisi, özümü prosto bir harda qalış üçün, bir nələdən, bir hayattan, bir səl, bir çetakat üçün. İkinci mərtə görüşüm, uca Nəçəki fəqlakon alındı, videomontajda nə ola işlətirdi, nəçək fişkələri bağ, nəşətsəm, mənəm özüm işləyə roliklərim, imin üçün yox, xoş ayıb çıxışı mümkün deyən nərsələni oylab görədən boğulman. Qızıqı, qızlara məsləxətim, öydə oturq qamanla, həmmə o xözlər izni qıdırışda davam etinlə. Gəlinlə, okunla, örgəninlə, heç qaçan xalaqt bərmiydi. Ertən bir gün ballarız kətdə boğan vaxtında, ula bilən bir dildə gəpləşikləriyiz gərək. Vulanı, nəu əti turğanını bir düşünüb, nəu gəplə turğalarını düşünüb, gərək yerində örgətücü bulub yürüşləriyiz, bir çıxdəsən, bir əvlodlanı əldəndə bir başçılarızı bələn kütərib yürüşləriyiz üçünəm. Özləriyizi qıdırışda doğum etinlə, heç qaçan toxtamanla, heç qaçan geçəməz, 28 yaşımda bolsam okud türkmayını, heç qaçan geçəməz. Oldu, yenə nə deyil. Görüb, gəp bilərim, çox asfaltdır. Mənəm şu, oxusam inanmı, bilməm mən. Həm nəfəs, kompüter texnologiyaları bilən işləşə qarar etdim.